Fatime'nin yanında yalancılar, söz aparıp gətirənlər var. Ondan küsməyimin səbəbi ərini mənim üstümə göndərməsi olub. Yoxsa söhbət bu qədər uzunamayacaqdı. Axşam az xəbər verir ki, bu sözləri müğənni Xatun Əliyeva küslü olduğu rəqqasə Fatimə Fətəliyevanın ünvanına deyib. Sənətçi Tolik ilə səmimi YouTube layihəsində qalmaqalın səbəblərini açıqlayıb. Qardaşım dedi ki, biraz keçsin, ikiniz də sakitləşin. Bir də gördüm, əri gəlib üstümə. Günah ərindədir, deyərdi. Get işinə məşğul ol. Arvad söhbətinə qarışmıram. Fatimənin xınaya dəvət etdim. Əvvəl dedi, havayı gələcəm. Sonra fikrini dəyişdi, söylədi ki, 1000 ver, dedim 500 manat verəcəm. Dava odur ki, heç kimə pulu demə. Sən 500 manata da gedirsən xınaya. Mənim ondan qorxan yerim yoxdur, amma oğlum, anam və atamdan çəkinirəm.